Lənkəran polis şöbəsinin əməkdaşlarının keçirdikləri növbəti əməliyyat tədbirləri ilə 6 nəfər rayon sakini saxlanılıb. Onlardan ümumilikdə 1 kilogramdan artıq narkotik vasitə və psixotrop maddə aşkarlanıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupundan verilən məlumata görə, Lənkəran şəhər rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri ilə rayon sakini Ramin İbrahimov saxlanılıb. Şəxsi axtarış zamanı onun üzərindən yarım kilogramdan artıq narkotik vasitə heroin, 109 gram patı kimi tanınan psixotrop maddə, metamfetamin aşkarlanaraq götürülüb. Davam etdirilən tədbirlərlə ona narkotik vasitəni satmaqda şübhəli bilinən Lənkəran rayon sakini Ramin Əzizov saxlanılıb. Onun üzərindən 561 gram heroin və 1 ədəd elektron tərəzi aşkarlanaraq götürülüb. Lənkəran şəhər rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri digər əməliyyat tədbirləri ilə rayon sakinləri Şahlar Möhsünzadə, Cavid Səlimzadə, Emin Cabbarov, Vüsalə İbadova saxlanılıblar. Onların üzərindən hazır bükümlərdə heroin və metamfetamin aşkarlanaraq götürülüb. Aparılan araşdırmalarla Emin Cabbarovun ərzaq mağazasından 600 manat, Vüsalə İbadovanın isə mağazalardan birində satıcı işləyən qadının çantasından 1930 manat pul oğurladığı da müəyyən edilib. Faktlarla bağlı araşdırmalar aparılır.